Məhsullarda pestisidlərin səviyyəsini sınaqdan keçirən araşdırmada meyvə və tərəvəzlərin 20%-ində əhəmiyyətli risk olduğu müəyyən olunub. Yeni elmi hesabat kənd təsərrüfatında geniş istifadə olunan müxtəlif zəhərli kimyəvi maddələrin istifadəsinin dövriyyədən çıxarılmağına dair yeni sübutlar təqdim edib. Məhsullar tez xarab olmasın deyə vurulan bu maddələr su ilə yuyulduqca çıxmır. Amerika Kimya Cəmiyyətinin Nano Letters jurnalında dərc olunan məqalə qida təchizatında pestisidlərlə çirklənmənin dərəcəsi və pestisid qalıqları olan qidaların müntəzəm olaraq yeyilməsi ilə bağlı potensial sağlamlıq risklərindən bəhs edib. Xatırladaq ki, pestisid bitkiyə, xüsusilə taxıl məhsullarına, meyvələrə, pambıq, yun, dəri məmulatlarına vurulan zərərli orqanizmlərin məhv edilməsi üçün istifadə edilən kimyəvi maddədir.